Xəzər rayonuna başlamaq istəyirəm. Xəzər rayonunun bölgə rəhbəri mənəm. Deyirəm, uşaqlarımızın çoxusu Zoom-da iştirak eləyə bilmədiyi üçün biz də slayt hazırlamışıq. Gülnar bacı, zəhmət olmasa Xəzər rayonu slaydı qoyardınız. Əgər ürək sözləri olsa anaların 5 dəqiqə, hər bölgəyə 5 dəqiqə vaxt veriləcək. İstəyən sonra çıxış edər. Ramazan bayramınız mübarək. Ramazan ayı fərqli aydır, fərqləndirən aydır. Oxu ayıdır, oxutma ayıdır. Ramazan ayında yerə nazil olmuş Quran ilmi insanın təkcə bir ay ömrü boyu onun günahı... Günar bacı, çox səs çox zəif gəlir. Biraz xod verə bilərik. Səsi maksimum deyə. Ramazan günahları yandırdığıma görə Ramazan adlandırılmışdır. Ramazan ayının ilk gecəsi səmanın qapıları açılar və son gecəsinə dək bağlanmaz. Əgər bəndə Ramazan ayının qiymətini bilərsə, ilin başdan başa Ramazan olmasını istər. Ramazan bayramınız mübarək. Mərhəmət, sevgi və hüzur dolu bu gözəl ayda Allah etdiyiniz ibadətləri qəbul etsin. Oruç tutanların Allah orucunu qəbul etsin, tutmayanlar isə nəsib etsin. Oruç tutmaq çox şərəfli bir əməldir. Oruç tutanların sabı isə çox böyükdür. Cənnətdə elə bir qapı vardır ki, rəyyən qapısı. Bu qapıdan yalnızca oruç tutanlar daxil ola bilər. Allah bizi bu qapıdan daxil olanlardan etsin. Amin. Ramazan bayramınız mübarək. Bir ayın sultanı olan Ramazan xeyir bərəkət ayıdır. Allah sizdən də bizdən də qəbul etsin. Ramazan bayramınız mübarək olsun. Məşallah olsun bütün uşaqlara, Allah qorusun. Bizim Xəzər rayonu bölgə üzrə analardan kimsə söz demək istəyən var, təbrik etmək istəyən. Əgər yoxdursa, keçək növbəti bölgəyə. Yəqin ki, anaların sözü yoxdur. İnşallah ki, indi Sumqayıt, Saray, Masazır, Ceyranbatan, Sona bacı, rəhbər. Bizim gül balalarımız görən bizim üçün nə hazırlayıblar. Sona bacı, buyurun, söz sizdədir. Məhlugə bacı, bilmirsiniz, Sona bacı qoşula bilir. Hə, qoşuldum. Salam aleykum. Aleykum, salam. Buyurun bacı, əgər sizin təbrikiniz varsa, təbrikinizi edin. Əgər, yəni sonra rəhbər üzrə olaraq, öz qrupunuzda, öz bölgənizdə söz verin. Görüm, sizin gül balalarımız bizim bayram üçün nə hazırlayıblar? Hər birinizin... Ramazan bayramını bir daha təbrik edirəm. Allah bütün tutduğumuz oruçları, tutduğumuz oruçları, qıldığımız namazları qəbul eləsin. Hazır elədiyimiz işlərə, yəni bu layihəyə bərəkət versin inşallah. Əlbəttə bizim uşaqlarımız da hazırlayıblar siz üçün. Slaytda çıxış da hazırlanır. Yəni dəvət edirəm uşaqlarımızı. Bizim slayt olmalıydı indi. İmran bacı,
adımız olmalıydı indi. Ki Zoom'da birden problem olar. Evvelden hazırladık. Ramazan Allah'a yakınlıktır. Bütün Müslümanları Ramazan bayramı münasibetiyle təbrik edirəm. Ramazan eti çudur. Qalbirəvlər şeyh Müslüman. Gelişin yusudur, gedişin üzüldür. Ramazan bayramımız mübarək olsun. Ramazan, dualarınızın gerçekleştiği vaxtdır. Allah dualarınızı kabul etsin. Bayramınız mübarək. Ramazan is a light coming down from the sky. Happy Ramazan. Ramazan bayramınız mübarək olsun. Allah bizi neçə neçə güzel Ramazanlara qovuşdursun. Bayramınız mübarək olsun. Bir aydan daha xeyirlidir bay. Rəhməti bol verilər aydır bay. 11 ayın sultanıdır bay. Ramazan bayramı mübarək olsun. Ramazan dertlerin bir olmasıdır. Ramazan bayramınız mübarek olsun. Bu çok hayır dua cümlüdür. Ramazan bayramınız mübarek olsun. Ramazan hayattır. 11 ayın sultanı Ramazanımız. Maşallah. Allah sizi sevsin. Güzel bağlar. Allah size bereket versin. Amin. Ona bak, çılız olacak deyəsən sizin yenə də. Buyurun. Hə, bəli, bizim Xədicə kızımızın çıxışı vardı, canlı çıxış eləyəcək. O, Xədicə. Bəli. İnsanlara herkes anlayıram. İnsanlara doğru yol göstərən, bu yolun və haqqı batildən ayırt edənin açıq aydın dəlilləri quran Ramazan ayında nazil edilmişdir. Sizlerden bu ayet atan şəxslər həmin ay oruç tutmalıdırlar. Xəstə və səfərdə olanlar isə başqa günlərdə eyni sayda oruç tutmalıdırlar. Allah sizin üçün çətinlik deyil, asanlık istəyir. O istəyir ki, siz müddəti tamamlayasınız və sizi doğru yola yönətdiyinə görə buna, onu uca tutasınız, bəlkə şükür edəsiniz, Bəqərə 185. Uca Allah bizim oruç tutmağımızı istəyir və bizi doğru yola yönədəcəyini buyurur. Yeməz oruç doğru yola yönələcəyimiz üçün rastədir. Çünki yemək yiyəndə insan beynini daha çox işlədə bilir. Fikirini yeməyə deyil, təfəkkürə daha çox ayırır. Ac susuz qalan kəs bir neçə saat az qalmanın, günlərlə az qalmanın yanında necə kiçik olduğunu görür. Və onda paylaşmaq, yardım etmək istəyi güclənir. Allah rızası üçün edilən hər xeyri qəbul etsin. Bayramınız mübarək. Sağ olun. Allah qorusun. Allah. Allah səni qorusun, güzel kızım. Amin. Amin. Elvira bacı, indi bizim Səbinə bacının çıxışı var. O da danışmaq istəyirdi. Səbinə. Salam olsun bacılar hamıya. Ben de sizin hamınızın. Səsim işidilir? Evet, bəli. Ben de sizin hamınızın Ramazan bayramınızı təbrik eləmək istəyirəm. Ramazan mənim üçün paklıqdır, Ramazan təmizlikdir, Ramazan saflıqdır, Ramazan sağlamlıqdır. Və bu münasibətlə də Allah Taala bizə bu ayı nazil elədiyi üçün ona sonsuz şükürlər olsun. Və bizim bu Zoom çıxışımız axşam çağı olduğuna görə mən Əl-Əsr surəsi, yəni axşam çağı surəsi 3 ayədən ibarətdir. Mən onu sizlərə istəyərdim çatdırım ki, and olsun ki, axşam çağına ki, insan ziyan içindədir. Yalnız gətirib, yaxşı əməllər edən və bir... Allah qəbul edin. Allah sizden kabul eləsin bacı. Sizin bölgenizle yakin bitirdiniz. Amin, amin. Teşekkür ederim hamınızı. Sünqayt'dan bu kadar. Bize vaxt ardığınıza göre çok teşekkür ederim sizi. Çok sağ olun bacı. Allah razı olsun. Allah sizden kabul etsin bacı. Çok sağ olun. İndi de Kövsan, Mənzər bacı. Onlar da slayt hazırlayıblar. Görək bizim gözəl balalarımız, şirin balalarımız bizlər üçün nə hazırlayıblar. Mənzər bacı, məni eşidirsiniz? Hamın axşamı xeyir olsun, bayramınız mübarək olsun. Allah bayramın bərəkətini hamımızın üzərinə düşsün.
İnşallah Allah güzel ömür versin, sağlamlık ömür versin. Gelen buradaki orza birlikte yine de bir bacılarla hamımız birlikte çıkar. Bizim de bugün slaytımız var. İnşallah bacılar koyar. Uşaqlar əziyyət çəkibdilər, bir özlərlə baxarlar, bir ürəkləri açılar. Öpürəm hamımızı. Buyurun bacı. Günlar bacı, höpçanın slaytını koyardı zəhmət olmasa. Məhmət, kim buradadır? Saniyada görüntüyü bağlayalım. Mâlilahim, elhamdülillahi rabbin âlemin, er-Rahmanirrahim, maliki yevmiddin, iyâken ne'abudu ve iyâken esteyn, ettine sıraten müstahım, sıraten lezîde el-abdü aleyhim, mağzûdü ve dâlim. Bismillahirrahmanirrahim, kulhu allahu ehed, allahu samad, velem yakullahu var ehed. Ramazan ayı səbr ayı, səbrin mükafatı behişdir. Ramazan ayı hilalı doğarkən, şeytana qeybət edilir səhabdır. Həzə edilir, ancaq orucu tutmayın. Varın mükafatını getirin. Bismillahirrahmanirrahim. Biz namaz qılırıq, şişlədirik, həzə edilir, ancaq orucu tuturuq. İnsan çünkü günahla rastlaşır. Allah'ın sənə gündüz haram edir ki, görsün, səbr edib, dilini, gözünü, qulağını haramlardan qoruyacaqsan. Mədəmizin ömrünü bağlayırıq ki, ruhun önü açılsın. Ramazan ayı ruhun ən çox qidalandırılır. Ağlınızı Allah'a verin ki, ağlınızı Allah'a verin ki, inşa etsin, onu dediği kimi düşünsün, kulağınızı Allah'a verin ki, qeybət işitməsin, dilinizi Allah'a verin ki, həqiqəti söyləsin, iftira yalan söyləməsin, dilinizdə Allah'tan başqa nə varsa çıxarın, onlar bilincdir, Allah bilir, qəlbinizi mənə verin ki, oradakı bütün pislikləri çıxarın. Vay da, elə bir gecə vardı ki, min aydan yaxşıdır. Bunlardadır. Bizdə elə bir slayt donub. Yəni, hamı da elədi, yoxsa bəlkə bizdə internetdəndir? Peyğəmbər əleyhissəlam, 5 ayın... Bizdə də elədi. Bizə baxa bilmirik, donur. Asıl olmasını da deyildi. Bizdə də baxa bilmirik, bəlkə donur. Yətimizə qayda. Bizdə elə deyil. Bizdə qədər bir şey edilir səhvə, bizdə biraz donur açılır, donur açılır. Sağım da mənim nəfsimi tehirləndiyi vaxtdır. Ramazanda fitriyyətimlə Allahla niyyətimi təmizləyirəm. Mən Rəbbimə gedəcəyəm, yətim mənə doğru yol göstərəcək. Yemedim, içmedim, tuttum dilimi, kabul et oruzumu Allah'ım. Yemedim, içmedim, tuttum dilimi, kabul et oruzumu Allah'ım. Fakirin yoksulun bildim halini, kabul et oruzumu Allah'ım. Fakirin yoksulun bildim halini, kabul et oruzumu Allah'ım. Thank you.
insan bazen unudur. Allah'a şükretmeyin. İnsan bazen unudur. Allah'a şükretmeyin. Oruç tutunca anlarız nimetin kıymetini. Oruç tutunca anlarız nimetin kıymetini. Yemedim, içmedim, tuttum dilimi. Tabude kurdum Allah'ım, Allah'ım. Gelişin ayrı bir sevgi, elvida deyip gelirsen. Bir tohum kimi düştün, ilahi ruhumuzu yedirttin, içirttin. Yerimizi aradırdın günahlardan. Tertemiz sevgiler açtın, özüne yakınlaştırdın. Tuttun elimizden, sen bizi yüreğden bağladın özüne. Bize tekrar gelişini verdin. Termanının kapısına kapalı. Hacı bizde de onu de internet. Ümidimiz, dileğimiz odur ki, gaffar olan Allah günahlarımızı ehredecek, razı olduğu kullarından edecek. Okuduğumuz Kur'an'ı sıratta, ahşerde bir nur eyle. Karanlıktan aydınlığa çıkar. Günleri tekrar nasip et. Üzünlü günün hesretle gözleyeceğiz. Elvida deyip gelirsen. Tekrar merhaba deme için. Elvida ya şehir Ramazan. Rabbimize karşı gelmişten sevdim. Beş kat namaz kılın. Ramazan orucunuzu tutun. Mallarınızın zekatını verin. Sizi idare edenlere hayat edin. Öğrenip de kendisine girersiniz. Ramazan kovumuza gıda, kendimize ferman, yüzümüze ışık, yüzümüze takip eyle. İmanımıza günahlarımızın elinden kalp kimi eritme. Günahlı imanlarımızı elinden kalp kimi erit. Aydan kıyılı olan kula, bizler kalpten kıyılı getirsin. Namazı dost doğru kılır, zekat veren, ehline sadık olan kullarından sıkıntıdan hastalıklardan sebep edenlerden yok. Allah'a karşı gelmekten ehtiyat eden tekbe sahiplerimiz değiller. Rahman ol Allah elbise uzakta feret getirsin. Amin. Amin. Bayramımız mübarek. Ey kelamın sahibi, Ramazan'ın Rabbi. Bizleri Kur'an ayı Ramazan'ı bahş ettiğin için sana hamd olsun. Bizleri boş bırakmadığın için hamd olsun. Ve ayı olan Ramazan'ı bizlere mübarek eyle. Kalbimizi Kur'an'la dirilt. Ramazan'ı bizden, bizi Ramazan'dan razı eyle. Bizi orucun başını dik tutanlardan, orucla başını dik tutanlardan eyle. Evet, onun için ben görebilirim slaydı. Şimdi de sözü verebilirsin. Hırdalan, Sulu Tepe, Şehla Bacı. Selam, akşamınız hayır. Bayramınız mübarek olsun. Kıldığınız namazlar, kıldığınız oruçları Allah Teala kabul etsin. Bizim de uşaklarla video çarkımız var. Hazırlamışız. Hayırsınlar. Ne hazırlayıblar bizim için. Hırdalan Sulu Tepe Günler Bacı inşallah. Ay, sen geldin. Ramazan ayımız, yaradanı yoktan var eden Allah'ın sevdiği kulları için Ramazan ayını hususi olarak seçmiş, ona 11 ayın sultanı statüsünü vermiştir. Ramazan ayı illik temizlenmeye, ruhu cismin bir içinde olan kirlerden, paslardan temizlenmesi için bir vesiledir. Bir ağzında kazanabilmediklerimizi kazanmak için bir... Sağ ol, çok sağ ol, minnettarım. İndi de Hükmeli, Qaradağ, Səbail, Badamdar, Ziba Hanım bacı bizim emanetlerimiz canlı çıxış eləyəcəklər.
Ziba xanım, bacı eşidirsiniz məni? Hökməli, Qaradağ, Səbail, Badamdar. Ziba xanım, bacı. Eşidirsiniz bizi? Bəli, buradadılar. Cəfərova, indi buradadılar. İndi qoşularlar. Salam aleykum bacı. Aleykum salam bacı. Bizim bayramımız mübarek olsun. Sizinle belə bacı, sizinle belə. Ersin başla sen de görürüm. Sen her gelişin bir bayram olur. Soluğun könüllere nur getirirsen. Sen her gelende, sen ömür bağında ətirli, əbədi ətirli gül bitirirsen. Hamızın Ramazan bayramının mübarek olsun. Çok sağ ol, ağıllı balam. Senin de bayramın mübarek olsun. Bacı, sizin bölgeden başka analardan, emanetlerden söz demek isteyen var. O günlerden nəzrim olmalıydı. Necə bacı? Alo. Eşidirik bacı sizi. Eğer başka emanetlerden söz demek isteyen varsa buyursunlar. Tamam, buyur oğlum. Buyur sözü. 12 ay içerisinde en mübarek ay Ramazan ayıdır. Bu ay insanın bağışlanması için en mükemmel aydır. Hatta Peygamberimiz sallallahu aleyhi ve sellem Mehmet Peygamber buyurmuştu ki, kim bu ayda öz günahlarını bağışlatmasa, o en bədbəxt insan hesab olunur. Aslında biz insanlar bu Ramazan ayını tam kamil şekilde dərk etmirik. Hatta Hazreti Peygamber buyurmuştu ki, əgər məndə Ramazan ayının fəzilətini tam dəqiq bilərsə, o bu ayın bütün illərə bərabər olmasını istəyər. Ramazan insanı günah işlərdən, nəfsinin hakim olmasından və s. Günah işlərdən qoruyur. Hətta Quran-Kərim kitabımız, müqəddəs Quran-Kərim kitabı da məhz ən fəzilətli gecə olan Qədr gecəsində nazil olmuşdur. Ey iman gətirənlər, oruz tutmaq sizdən əvvəlki möminlər kimi, möminlərə vacib olduğu kimi, sizə də vacib olmuşdur ki, siz günahlardan qorunasınız. Bəqərə surəsi 183-cü ayə. Bayramınız da mübarək. Çox sağ olun. Çox sağ olun. Allah bərəkət versin sənə oğlum. Suraxanı rayonundan kim var o bölgədən burada? Kimsə varsa uşaqlardan buyursun çıxış eləsin. Biz Suraxanı bölgəsi. Ha, buyurun. Sənin hər gəlişin bahar gətirir, ömürdə çiçəklər açılır o gün. Şaxtalı bir qışın gizli bitirir, ətrafa xoş qoxu saçılır o gün. Sənin hər gəlişin vallar nemətdir. Hər il bax beləcə gəlir səndidə, biz layiq deyilmək bir inayətdir. Rəbbimiz lütf edir, şükür edir bizə. Qurunun və dənizin zülmətində yolunuzu tapmaq üçün Allaha dua edin. Ey qurun, Allah'ın qurunu biz ailələrimiz açın. Ələ nam dostum. Allah'ın salamı olsun. Ramazan 11 ayın sultanıdır. Sən ey bütün ayların əzəmətlisi. Yenidən ömrümə gəlirsən mənim. Ayların gözəliyi, fəziyyətlisi. Nurumun üstünə gəlirsən mənim. Səni gözlədiyim, yolu keçdi. Sən deksin, yaraldı, yerində qoşdu. Nə sənin oxşarın bir zaman oldu, nə sənə bənzəyə tarix yarandı. Allah bütün oruç tutanların duasını qəbul eləsin. Xeyir aləmizdə təbrik edirəm. Allaha hər kəsin salamı olsun. Mən Ramazan ayını necə başa düşürəm? Mən Ramazan ayını elə başa düşürəm ki, Ramazan bizə Allah tərəfindən verilən böyük bir əmanətdir. Biz bu Ramazan ayını hə, oruç tutmadır da, bunu mən yanvar ayında da tuta bilərəm. Amma bu ilin hər ayda ələ düşən bir fürsət deyil. Bu sadəcə ildə, hər ildə başqa-başqa aylara düşür. Və bu aylarda da biz oruç tutmalıyıq. Çünki Allah bizə orucu
verir ki, biz acılıq ve susuzluğu içinde olan insanların yani yaşadığı durumları başa düşək ve nimetlerimizi hiç vaxt israf etməyək. Nimetlerimizi... Ne bizim oruç tutmalarımız? İkimiz, en esas da nefsimiz oruç olmalıdır. Gözümüz, elimiz, nefsimiz oruç olmalıdır ki, biz oruç tutarken, ha, cemaat gününüz, gidin biraz yiyin. Zehmet olmasa... Evet, bu deyir ki, ha, hiç kim görmez. Ekran yazmayın da. Böyle Allah'ımız görür, bu bir günahdır. Ona göre de oruç tutan da pazarı tutsa, oruç tutsa, tutsa bir mülise tutmayan. Oruç... Heyecan heyecan, sevinç anları yayılır her yere bu kalbimizden. Seni gözleyirik Ramazan ayı, bütün çirkapları sül ömrümüzden. Ramazan bayramınız mübarek olsun. Ay Selam, ekranı yazmayın da. Geldi 11 ay sultanı, sevindirir bütün insanları, işte geldi mübarek Ramazan ayı. Birinci gün gözde tutarsan, ağlımın nuru sancısında kalsan. Geçişinin dağda dərdə gülərsən, xoş gəldin ayların ən birincisi. Allahın salam ve vəzi üzərinizə olsun. Bütün müsəlmanların və çıxırın Ramazan bayramını təbrik edin. Gəlir bir qurtuluş qapısı açsın, Rəbbə yaxın etsin bəndələrini, gəlir ki günəş tək aləmdə satsın, bükülmüş dizlərini tutsun əlini. Gel ey aziz ay, ey mübarek çay, bir ildir yolunu gözləyirik. Sənə kızban olaq, biz fəda olaq, səni həqiq edər, istəyirik. Aban qayçan, gəldi Ramazan, xoş gəldin ayların ən birincisi. Cənnət qoxuları yayıldı doğan, xoş gəldin ayların sən birincisi. İlk öncə hamınız Allah'a salam ilə salamlayıram. Ramazan bayramınızı təbrik edirəm. Ömrünüz Ramazan, ahiretiniz bayram olsun. Ramazan bayramınız mübarək olsun. Gələndə gətirir bütün neyməti, gedəndə aparır cəmi günahı. Gəlir xilas etsin bəşəriyyəti, qal boyda olsa da silir günahı. Mən Ramazan bayramı münasibəti ilə dünya müsəlmanlarına təbrik Mən çox özür istəyirəm, bacı. Məhlukə bacı, eşidirsiniz məni? Bəli, bəli. Bacı olur, mən bircə dəqiqə danışım. Sıraxanı köməkçisi olaraq. Salam aleykum. Hoş gördük. Salam. Necəsiz, bayramınız da mübarək olsun, Allah qəbul eləsin. Çox sağ olun, sizin də bayramınız mübarək olsun. Namazları, bütün dualarımız Allah qəbul eləsin. Allah bərəkət versin evlatlarımıza, maşallah olsun, hamısı biri-birindən gözəl. Çox öz ürək sözlərini dedilər, təbriklərini elədilər, maşallah olsun, Allah bərəkət versin. Mən indi Zeyminə bacı ilə danışdım, o ərazidə nəsə, biraz problem var internetlə əlaqəli. Ona görə özü girə bilmədiyinə görə məlumatı yoxdur uşaqlardan. Deyir, girdim əslində, deyir, hamısı valideynlər de ki, biz girə bilmirik, nəsə səs gəlmir. Ona görə də deyir, mən çıxdım, deyir də xəbərim olmadı o uşaqlardan. Özünə indi əlaqə saxladım. Köməkçi olaraq istərdim yenə salamlaşım sizinlə. Allah qəbul eləsin bacı səndən, Allah qorusun bütün balaları, çox gözəl çıxış elədilər, Allah razı olsun hamımızdan. Sağ olun, çox sağ olun. Sağ olun bacım. Dik deyə bilərəm, Sıraxan adından. Bəli, buyurun bacım. Allahın salamı bütün əmanətlərimizin və anaların üzərinə olsun. Hər kəsin əməyinə sağlıq, əlinə sağlıq, başa Məxluqə bacı olmaqla, kitab rətri layihəsinin rəhbər olmaqla, qəlbinizə sağlıq, könlünüzə sağlıq, hər birinizə təşəkkür edirik Sıraxan adından. Çox heyif ki, əməcimiz çox əziyyət çəkdi, amma bugün qoşula bilmədi, internet problemi var orada. Bütün əmanətlərin gözlərindən öpürük,
Hər birinizə bayramını təbrik edirik. Aydanın dediyi kimi slaytda ömrünüz Ramazan, ahirətiniz bayram olsun, gözəl əmanətlər. Siz bizim 23 ayəli çiçəklərimizsiniz, xoş ətirli çiçəklərimizsiniz. Rəbbim sizi bizlərə rəsul etsin. Rəbbim Amin. Sizləri rəsul etsin, elçi etsin. Amin. Sizin içərisinizdən dünyaya salam yayacaq bir ümmət etsin. Allah mələkləri sizə bax, hər zaman, Allah öz mələklərinin yanında hər zaman fəxr edir sizə görə. Allah sizləri sevsin, Ramazan bayramınız mübarək olsun. Rabbimizə hamd olsun ki, bugün bizləri internet zəif də olsa, can, məxluqa bacı, Allah sizi sevsin. İnternet zəif də olsa, problemlər də olsa, amma biz çox sevinçliyik, biz çox sevinirik, əmanətlərlə bir araya toplandığımız üçün. Hər biriniz bir əsusunuz, hər biriniz bir Muhammədsiniz. Allah sizləri sevsin, siz bizim cənnət ətirliklərimizsiniz, 23 ayəli çiçəklərimizsiniz. Sizləri çox sevirik. Ramazan bayramınız mübarək olsun. Təşəkkür edirəm söz verdiyinizə görə. Allah razı olsun hər birinizdən. Allah sizdən qəbul eləsin, gözəl bacım. Mən üzrünü sayın. Bizdə də internet zəif olduğu üçün mənə səslər qırıq-qırıq gəlir. Ona görə ola bilər tam cavab verə bilməyim. Haqqınızı ala eləyin. Bəlkə də ola bilər tam tədbiri yaxşı, maraqlı apara bilmirəm. Amma çünki tam aydın eşidə bilmirəm hamını. Gözəldi, Allah çox gözəldi. Allah razı qalsın. Əməyə keçən hər kəsə Rəbbim hər iki dünyada razı qalsın. Qəbul etsin. Amin, bacı. Allah qəbul etsin hamıdan, bütün bacılardan, bütün bölgələrdən. Amin. Vaxtı çox aparmaq istəmirəm. İndi Sabunçu rayonu İranə bacıya söz vermək istəyərdim, əgər buradadırsa. İranə bacı, eşidirsiniz bizi. Bəli, bəli, eşidirsiniz. Bəli, sağ olsun. Bugün burada iştirak edən analarımızın, bizim əziz, bizim ağıllı və gələcəyimiz olan bu övladların və qonaqlarımızın üzərinə. Möhtəşəm sevgi dolu bir ay artıq geridə qoyuruq, amma hiss edirik. Elə bil ki, heç Ramazan çıxmayıb və inşallah ki, Ramazanın bizdə bizə verdiyi, bizdə qoyduğu o gözəl enerjini biz davamlılığını apara bilək inşallah Allahın izni ilə və həm də olsun Rəbbimə ki bizləri görüşdürmək imkanı verir, şərait yaradır, sevgimizi, sevincimizi paylaşmağa, bir-birimizi görməyə, duyğularımızı, hisslərimizi bir-birimizə çatdırmaq üçün şərait yaradır Rəbbim. Həm də olsun, şükürlər olsun, bunun şükrünü bilməyi bilmirəm necə verə bilərik, Allaha çox şükür. Və biz Sabunçu rayonu adından bütün hər kəsi Ramazan bayramı münasibətlə təbrik edirik. İnşallah ailəmiz böyüyərək, genişlənərək bütün dünyaya səs salar. İnşallah Allahın izni ilə. Və mən buradan valide analarımızın şövqünü, sevgisini görəndə çox fərəhlənirəm, çox zövq alıram həqiqətən. Və kiçik bir slayt hazırlamışıq. Bu slaytda bizim layihəmizin ana xətti ana və uşaq olduğu üçün, yəni kitabətir layihəsi məhz analar və övladlar olduğu üçün slaydımızda hər iki analarımızın və uşaqlarımızın duyğularını, hisslərini, sevgilərini istədik paylaşsınlar sizlərlə inşallah. Əməyə keçən hər kəsdən Allah razı olsun. Buyurun slaydımızı çox vaxtınızı alınmayın. Allah slaydım. Sizdən qəbul eləsin, bacım. Dinləmişsən, buyurun. Günlar bacı Sabunçu rayonu üzrə slaydı, zəhmət olmasa. Ramazan, bu müddətdə səhətdən alınmış ardından günəşimizdir. Bu günəş uşaqları isim bizim doğrayaraq ətrafı ışıq saçaqdır. Ramazanımızı bərkətləndirək. Allahın sizlərə bu ayın xüsusiyyəti olan sevgi, rəhməti və bərəkəti həyatınıza yansıtsın. Ramazan da bir dağçıda bir sevgi olan qədlərin mərhəmət, hatırlığa isə umud olan. Mübarək ayın gəlişi bizlərə salamın gətirdiyi kimi bizdə mədətimizə salam aparsın. Salam olar, salam yaya, salama sahib sevgi soru yaradır. Adillahdır salamın, adillahdır. Bizə hər vaxt əmizlənmiş yeri günü qaranlığa qoymur. Biz ilkə və sevimli səhəri Ramazanı. Qaranlığa qoymur. Qaranlığa qoymur. Qaranlığa qoymur. Qaranlığa qoymur.
Ay boyunca sır ipe sararak tuttum bizi. Sevgi tohumunu geldiğimize açtı. Böyle sen de aile. Size sevgi. Sen bize paylaşmalı yarattı. Siz sakın aile. Biz siz sevgilerin bu mübarek aile üstümüze dair var. Sevgi, rahmet ve rahmetin dalmasına arzu edelim. Maşallah İranə bacı. Allah bu emanetlerin üzerinden hiç vakit günü terk etmesin. Allah korusun onları. Amin, amin. Nərmanov yine qədər ayın üzrə rəhbər kimi kısa da olsa bir iki kəlmə özüm təbrik eləyim. Sonra da bizim analarımızdan, bir də uşaqlarımızdan yəni canlı şəkildə təbrikləri olacaq. Əvvəla mən də hər birinizi Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Ramazan bayramını xoş qarşılayıb, xoşbəxt yola saldı. Bu bir gözəl bir rəhmət ayıdır, mərhəmət ayıdır. Deniz və dinsliklə dolu bir ümidlə gələn Ramazan bayramıdır. Bu gözəl mübarək Ramazan bizə xoşbəxtlik, huzur, gözəllik nəsib elədi. Bütün müsəlmanları xeyirli Ramazan bayramı münasibəti ilə təbrik edirəm. İndi bizim bölgədə, Nərmanov bölgəsində mənim qızım Səma, yəni biz Ramazanı qarşıladıq və yola saldıq. Yola saldığımız Ramazana əlvida demək istəyir, yəni biz onu xoş qarşıladıq. İndi də onu yola salmaq, bir iki kəlmə ürək sözlərini demək istəyir, sonra da uşaqlarını danışacaq. Ramazan ayının bərəkəti evinizdə, sevinci könüllərinizə, səbri ruhunuza dolsun. Xoş getdin, görüşmək ümidiylə 11 ay sultanı Ramazan ayı. Əllərin səmaya, dillərin duaya, könüllərin məvvaya verməliyi bu gözəl ayın xeyirlərə vəsilə olmasını arzu edirəm. Əlvidə Ramazan, Ramazan bayramınız mübarək. Bizim bölgədən burada Gülər ana iştirak edir. Onun oğlu Elmirin də təbrik olacaq. Buyursunlar, buradadırlar onlar. Eşidirsiniz mənim səsimi bacılar. Allahın salamı, bərəkəti üzərimizdə olsun. Mən Binəqədi rayonundan Gülər, oğlum Elmirdir. Biz Ramazan ayının gəlməyini çox sevindik və getməyinə o qədər çox kədərləndik ki, yəni Ramazan ayı bizim üçün çox müqəddəs gündür. Yəni onu danışdıqca bitmir də. Bizə bir Ramazan ayı daha bağışlayan oruç tutmağı nəsib edən Allahımıza min şükür olsun. Allahın bizə tövbə qapılarının sonuna qədər açan dualarımızı bizə qəbul etdirən Allahımıza min şükür olsun. Və şükür biz bu Ramazan ayını qarşıladı və yola saldı. Oğlumun da sizə bir balaca sözü var. İstəyərdim onu da qulağa saldım. Salamünaleyküm. Mən öncəliklə Ramazan ayını çox sevirəm. Ramazan ayının bitməsi məni çox kədərləndirdi. Və mən ona görə bir söz demək istəyirəm. Gəlişin nə qədər sevindirsək, gedişin o qədər boyumuzu büşdü. Elvida ya şəhri Ramazan. Bayramınız mübarək. Çox sağ olun, Gülər bacı Elmir. Burada Almaz ana da iştirak eləyir, onun evlatlarının da təbriki olacaq. Buyursunlar, Ziba Şənay hansı təbrik etmək istəyirsə, buyursunlar. Salam bacılar, mən sizin bayramınızı təbrik eləyirəm. Gözə-gözə illərə çıxar. Çox şükür, yəni ki, oruç tuta bildik, həmişə təzliqim olurdu bu neçə illərdə. Bu ay həqiqətən çox sevindim ki, orucu axıra qədər tuta bildik. Namaz qıla bildim, yəni ki, keçənlə bu qədər qıla bilmirdim, yəni bilirdim, qılanmırdım. Yəni, bu balacam da ki, mənlə bərabər namaz qılmağa bacarır, dualar edir, bir gün oruç tutdu, ziva rəhəncini, Allah hamının orucunu qəbul eləsin, bütün namazlarını qəbul eləsin, oruç tutmaq, inşallah, gələn nəsib edir, inşallah. Amin, bacım. Mənim də ürək sözü var. Buyursun.
11 ayın sultanı Ramazan bayramınız mübarək. Həyat nəfəs saldığımız qədərdir. Həqiqi gözəlliklər yaşandıqca adlaşılır. O gözəl günləri yaşamağa arzulayırıq. Bu gözəl gündə gözəl insanlara sevgimizi, dualarımızı göndərin. Hər gününüz bayram, abı havası olsun. Amin. Amin. Çox sağ ol. Allah qəbul eləsin hər birinizdən. Çox təşəkkür edirəm. Ziba da qulaq asın. Ziba öz telefonunda dinləsin. Öz telefonunda. Ziba buradadırsa buyursun. Buradadır, buradadır. Ziba da çıxışın eləsin. İndi hamıya salam. Hamı bayramını təbrik edirəm. Müqəddəs bayramınız mübarək. Allah bütün insanlara huzurlu, bərəkətli bayram nəsib etsin. Namazlarınızı, oruzlarınızı, dualarınızı Allah qəbul eləsin. Bütün hamı sürtlər barışsın. Hamıza mühibarlıq olsun, xeyirli olsun. Əlinə dilinə bərəkət qızım, çox sağ ol, amin inşallah, Allah qəbul eləsin. Elmirə bacı, bizdən Nərmanov bir nəqədimə elə gəlir bu qədər. Çünki əgər başqa analardan, uşaqlardan burada varsa, bir nəqədi Nərmanov üzrə buyursunlar. Əgər yoxlarsa, bizdən bu qədər Allah qəbul eləsin. Bilmirəm, səsimizi eşitdiniz, necə səsiniz gəldi. Çox sağ ol, Allah bizdən qəbul eləsin. İndi də sözü verək Nizami Əhmədli üzrə Samirə bacı, bölgə rəhbərimiz Samirə bacıya. Nizami Əhmədli, Samirə bacı. Salam bacı. Aleykum, salam bacı. Ramazan bayramınız mübarək. Allah bütün oruç tutanların, namaz qılanların duasını olsun. Eşidirsiniz. Bəli, bacı, eşidirik sizi. Mən çox yaxşı eşidirəm. Bəli, yox, yaxşı eşidilir, bəli. Eşidilir. Nəsib etsin. Allah bütün oruç tutanların bayramını və orucunu qəbul eləsin. Canlandı. Bizim slaytımız var idi. Uşaqlar slaytımız. Bəli, bacı, Gülnar bacı, Nizami Əhmədli rayonu üzrə slaydı qoyardı, zəhmət olmasın. Ucasan harman, ucasan Rəbbim, ucalıq sirrini öyrədik bizə, göylərin nemətin, göylərin sirrini öyrədik bizə, mənim qaçarım, mənim Allahım. Hem üstünün birinci, her sözün hayat. Hayat mihrabını öğrenir bize. Ben başardım Allah. Sağol. Günler diyorsun, sen internetinden de sesler çok zayıftı. Sevmeyi öğrenir bize. Saflığı sevmeyi öğrenir bize. Vesiyet ediben her birimize. Kardeşi sevmeyi öğrenir bize. Mənim xilaskarım, mənim bir orucluya iftar süfrəsi verərsə, orucunun qatada qutan fərqədə orucunun zaman imanat kimi sağlar. Heç nə çəkmək olmur, başa çıkmək olmur. Etməyi öyrədir bizə. Mənim xilaskarım, mənim Allah. Ramazan bayramında fitrə çıxartmaq və ehtiyaclı insanları sevindirmək səbəbdir. Keçək. Çox sağ olun, bacı.
İndi də Maştağa Bilgeh Nardaran üzrə Günlar bacı. Eğer Günlar bacı buradasa eşidirsə bizi. Günlar bacı eşidirsiniz bizi. Eğer Günlar bacı qoşula bilmiyorsa hemen bölgeden kimsə varsa Maştağa Bilgeh Nardaran. Salam aleykum bacı. Selamun aleyküm. Bayramınız mübarek olsun. Bayramınız mübarek olsun. Allah tutulan oruçları, edilen duaları, edilen ibadetleri kabul etsin inşallah. Allah sizden güzellikleri kabul etsin inşallah. Allah balalarımızın ahırlarını, ahiretlerini hayırlı etsin inşallah. Amin. Bu güzel yolda bize Allah güç kuvvet versin. Allah çığırın bacılarına can sağlığı versin. Bizi belə gözəl işlərə, belə gözəl elmli yollara yönləndirirlər. Allah sizdən qəbul eləsin. Amin bacım. Allah razı olsun. Allah sizdən də qəbul eləsin. İnşallah gələn Ramazana salamatçılıq olsun, sağlıqla yetişək inşallah. İnşallah bacım. Sizin bölge üzrə canlı olmalıydı. Qoşulanlar var mı? Qoşulanlar varsa iştirak etsin. Bayaqdan yazıram. Heç kimdən xəbər çıxmır. Amma burada adları qeyd edeyim bacım. Adları qeyd edeyim inşallah. Burada var mənim. Bu da Nardaran kim varsa buyursun. Maştağa Nardaran kim varsa buyursun. Bu da. Buyurun ağırlı bağlar sözünüzü deyin. Hamını Ramazan bayramını təbrik edirəm. Tutduğunuz oruclar, qıldığınız namazlar hamısı qəbul olsun. İnşallah gələn Ramazan ayı bir yerdə belə görüşərik, orucumuzu açarıq. Hamını Ramazan bayramını təbrik edirəm. Çok sağ ol. Bütün hamının Ramazan bayramını təbrik edirəm. Tutduğunuz oruclar qəbul olsun inşallah. Gələn Ramazan bayramını bir işlə keçirək inşallah. İnşallah. Allah sevsin sizi. Allah korusun balaları. Amin bacı cümləmizə inşallah. İndi də keçək Müşfiq Abad Aynurə bacı bölgə rəhbərə. Eğer buradadırsa Aynurə bacı səsimizə səs verərdi. Axşamınız xeyir olsun, bacılar. Axşamınız xeyir. Nəsib elə gözəl-gözəl Ramazanlar inşallah, nəsib eləsin Allahım. İnşallah ki, Allahım bütün cümlə müsəlmanları bu Ramazan ayının gözəl ibadətlərini yerinə yetirməyi bizə nəsib eləsin. Mən istərdim ki, bizim balalarımızsa inşallah ki, bu il biraz tutublarsa, gələn biraz da bundan çox tutsunlar oruclarını. İbadətlərini daha da gözəl etsinlər. Bu illəri mən sevinirəm ki, Zoom-da bacılarla görüşüb bu uşaqlar öz biliklərini, öz imanlarını artırdılar. Mən istəyərdim ki, bu 3 ay yayı belə bir gözəl proqram hazırlansın və davam eləsin bu proqram. Çünki uşaqlarımız o qədər gözəl mədəniyyət, o qədər iman, yəni imanlı olurlar ki, mən istəyərdim ki, bu olsun. Allah bütün orucları, namazları, duaları qəbul eləsin. İnşallah ki, bütün o bir il deyirik, bütün bir ayı Ramazan olursa, mən istərdim ki, peki Allah bunu 11 ayın 11-nə də nəsib eləsin. Bu Ramazan bizimlə 11 ay geçsin. Gələn Ramazana qədər qoy bu Ramazanın ətri, nuru, bərəkətli günlə olsun inşallah ki. Qoy bütün evladlar xoşbəxt olsun. Yurdumuz, məmləkətimiz xəstəliklərdən, bəlalardan uzaq olsun. Allah onlara əta versin, Allah onlara bərəkət versin. Allah bu evladlarımıza ruzi, bərəkət, can sağlığı versin ki, uşaqlarımızın zihni biliyi açıq olsun ki, bizim də əziyyətimiz, əməyimiz itməsin. Çox sağ olsun ki, bu cığırın bacılarının əziyyəti yerdə qalmasın. Allah onlardan razı olsun. Allah onları sevsin. Allah onlara bərəkət versin.
Mən o qədər sevinirəm ki, belə bir proqrama qoşulmuşam. Tüm bacıların hamısının, valideynlərimizin hamısının bayramını təbrik edirəm. Əzizlərim, başda yeganə bacımız olmaqla, yeganə xanım olmaqla. İnanın ki, çox xoşbəxtəm ki, mən bu il bu verilişə qoşuldum, Zuma qoşuldum, bu bacılara qoşuldum. Allah nəsib eləsin ki, hər il belə bir proqram hazırlansın və bir-birimizi görmək nəsib olsun. Amin inşallah. Çox sağ olun bacı, Allah sizdən qəbul eləsin. Sizdə silahıydı inşallah. Gəl, gəl. Müçvi qabad, günlar bacı silahıydı. Məllimə. Mən ola bir sözüyüm. Buyur, buyur Nihat. Mən inşallah verməli. Sıxırda olan bütün müəllimələri Ramazan bayramını təbrik edirəm. Və inşallah üstümüzdəki qara boy üstümüzdən götürərlər. Sizdən qarşıya dəhk etərik. Amin, amin. Bismillahirrahmanirrahim. Allah'ın salamı, sevgisi, merhameti üzerinize olsun. 11 ayın sonu Ramazan ayı. Bugün bir ay Ramazan ayı. Bugün bir ay tamam. Allah'ın kalbinize nur saksın. Allah'ın rahmet damlarını fethetsin. Allah bu Ramazan ayında tuttuğumuz bütün orukları, tuttuğumuz bütün namazları kabul etsin. Ramazan ayı mübarək. Ramazan böyük bir fürsət və böyük bir məktəbdir. Buna görə bunun şuurunda olmalı. Allahdan bizə böyük xeyirlər və müvəqqib etməsin diləməliyik. Ki Allah bizlərə bağışlamış, bol sabab kazanmış kullarından etsin. Oruçluk hacmi içinde
Məhəmməd Peyğəmbər tərəfindən Mədinədə bu məsələnin məqsəd üçün Ramazan ayı təyin olunmasını, qonundan öz fəaliyyətini başlayır. Məhz Ramazan ayına Məhz Ramazan ayının axırıncı 10 gecələrinin birində Quran hədiyyə edilmişdir. Sevacan, bu nə gündür? İnsanlara Allahı sevmək prinsiplərini öyrədir. Onlara öz iradə qüvvətini, özünlüyünü yoxlamaq imkanı Onlara göz açır. Onlara göz açır, təmiz, vicdanlı olmalı. Qəbul etsin. Allah qorusun balaları. Çox gözəl çıxışlar etdilər. Çox sağ olun. Allah razı olsun bacı. Allah razı olsun. Allah bərəkət versin bütün evladlarımıza. Amin. İndi də Yasamal üzrə rəhbər Meyrə bacıya söz vermək istəyirəm. Meyrə bacı, buradasınız? Buradayız, buradayız. Salam aleykum. Aleykum salam bacı. Hər kəsin Allah orucunu, namazını qəbul etsin. Ramazan bayramımız mübarək olsun. Amin. Allah bərəkət indirsin üzərinizə, əziz bacılar. Amin. Bacı. Bizim uşaqlar canlı çıxış eləyəcəklər. Ha, buyursunlar bacım. Buyurun. Herkese salamlar. Mən öz dini bir şeylə bildirmək istəyirəm. Hər qulun cahanda bir pənahı var. Hər əhli halın bir qibləgahı var. Hər kəsin bir əhli... Hər kəsin bir əhli, bir pənahı var. Mənim tanrım gözəllikdir, sevgidir. Ramazan da gözəllikdir, sevgidir, mərhəmətdir, bərəkətdir, rəhmətdir. Allah bütün qıldığımız namazları, bütün tutduğumuz orucları qəbul etsin. Ramazan bayramı mübarəkdir. Allah salamətinizdən olsun. Allah herkesin Ramazan bayramını mübarek etsin. Allah herkesin kıvır orucuları, yani kıldığı namazları kabul etsin. Yeni yeni Ramazanlarda görüşmek üzere. Allah'a emanet olun. Mən çox təəssüf edirəm. Bizdə yaşamalı uşaqlara bu qədər səçlənirəm, hay verən yoxdur. Bizdən bu qədər məxluqa bacı. Allah saxlasın bacı. Allah razı olsun. Allah qəbul eləsin. Amin. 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 Yasamal sonuncu bölgəmiz idi. Yəni bu bölgələrin hamısına söz verildi. Allah hamısından qəbul eləsin. Allah hamımızdan razı olsun bacılar. Eşidirik, eşidirik. Bəli. Üzürlü sayın bugünkü mənim həyəcanımı. İnternetin zəif olmağı, mənim də biraz həyəcanım, ola bilsin ki, sözümü, fikrimi sizə çatdıra bilmədim. Allah hamımızdan qəbul etsin. Allah hamımızdan razı olsun. Estağfurullah. Allah sizdən razı olsun. Çox sağ Sən ruhumdakən ilk aşk səndə hissettim heyecan Sən kalsan bəndə dört mevsim ömrümdə bahar Bizə sabretməyin güzəlliyi Allah'tan
Ramazan, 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 ey sevgili. Ramazan, Ramazan, nuruna erdir bizi. Sen rahmet dolu, huzurun yolu, kutlu bir ay. Ramazan'la geldi Kur'an, okudukça kalbe yüceldi iman. Bize sabretti güzelliği Allah'tan. Ramazan, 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 ey sevgili. Ramazan, Ramazan, nuruna erdir bizi.